Mən siləni bu tört sual üstüdə fikir yürgüz baxsıken deymən. Birinci, öyüge qaytışınızın səbəbi nəmə? Nəmiş ki, bunca uzun yol yürüsüz. Nəmiş ki, bunca köp nərslərini ögünüşkə uğrunusuz. Nəmiş ki, məxsus təbdiq qılış gerek. Nəmiş ki, məni unutup qalısız. Nəmiş ki, imkan qədər köprək ögünüş gerek. İmkan qədər köprək bilimlərdən həmbəhəlilmiş gerek. Nəmiş ki, qıqallarınız ən yaxşı buluş gerek. Nəmiş ki, özünüzün toluqlap mükəmməlləşdirirsiz. Nəmiş ki, bulanı qılısız. Nəmiş ki, bu məsuliyyətini üstünüzə alırsız. İgiləş dörür bulan iqtidarlarını igiləşsiz. Tonuş ehtimallıqı var varlıq adəmlərini tonuşsiz. Anlaş ehtimallıqı var hər bir dərisini anlayışsız. Uçuratqan hər bir adəmini gözütsiz. Nəmiş ki, bunca köp işlərini qılışınız gerek. Nəmiş ki, bunca uzun yollarını bilişiniz gerek. Nəmiş ki, bunca köp işlərdən bəhəlmiş gerek. Özünüzü şunca beğişlişinizin səbəbi nəmə? Nəmiş ki, bulanın həmmisini görüşünüz gerek. Nəmiş ki, bu işlərinin həmmisini qılışınız gerek. Şundaq buluşqa urunub nəmə qılışsız? Birinci sualı qayıtıp geləyli. Öyü qayıtışınızın səbəbi nəmə? Nəmiş ki, deyən sualı cavab olalaydıqan, onda qalçı cavab var. Yəni, ikinci sual, nəmiş ki, ya? Nəmiş ki, qançılık erişkələrinizə qarab baxmaysız? Nəmiş ki, qançılık çöngəllərinizə qarmaysız? Nəmiş ki, qançılık texniki igilgəlikinizə sınab baxmaysız? Nəmiş ki, qandaq adəmgə aylanalaydıqanlıqınızı bilib baxmaysız? Nəmiş ki, özünüzün qandaq təsirlərini elib kilələyidiqanlıqınızı qarab baxmaysız? Pani aləmdə yok olatqanda qançı adəmini qutuzalaydıqanlıqınızı qarab baxmaysız? Mən sizin aşındaq adəmgə aylanışınızda ümit qılıbən. Nəmiş ki, bu mıqdək? Siz ilgirmi niyetinizden yanmadınız. Hazır bol yolu çıkmakçı bulup atsız. Demek ki oğlum siz ilgirki okuşmaydıgan işlerini kılışınız gerek. Nemiş ki kançlık netice kazanğalıkınızı kara bakmaysız. Kançlık uzunlu baralaydıgalıkınızı kara bakmaysız. Boludu. Hem de üçüncü soru geleyli. Kandaksigi siz emez. Siz sağlam çoğun mini giyige. Siz özünüz karar çıkar alaysız. Özünüz tepki kıl alaysız. Özünüzün takdirini özgert alaysız. Keyin siz çoğun çeksiz imkaniyetle giyige bol alaysız. Özünüzün arzularını işkaşır alaysız. Özünüz gitme iktisat sebebini kur alaysız. Ailenizdikilerini turmuş kıymetini kutuldur alaysız. Sağlam, küçük bul alaysız. Nemiş ki bunu takımaysız? Ahir sualım, oyla pekın. Nemiş ki hazır emez. Sizinle bunun dün mü yakışı vakit bağ mı? Şu tahtı biz arzularımızla ham hiyal peti kucaklap yatmay. Hayati küçüge ilgi kılalayımız. Arzularımızın tepe olaylı ve onunla hayati küçü ata kılaylı. Arzuyunuzun tepi bilin ve onu özünüz bilen ortak təqdirge iyi kılın. Ta ki o hiyaldın hareket ötüp, riyallık aylan kocaya.